Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində gün ərzində atəşkəsi 126 dəfə pozub. Müdafiə Nazirliyindən verilən məlumata görə Qazax və Tovuz rayonunun bəzi kəndləri atsız yüksəkliklərdə yerləşən mövqelərimiz atəşə tutulub. Növbəti sujetimiz də məhz bu haqdadır. Tovuz rayonunun Əlbəli kəndindəyik. Bu kəndin hündür ərazisi deyilən Təpəbaşı ərazisindəyik. Bizim durduğumuz ərazidən isə hava xətti təxminən 450 maksimum 500 metr olar ki, bizdən arxada durduğumuz ərazi isə düşmənin yerləşdiyi postlardır. O ərazilərdən məhz bu kəndi mütəmadi olaraq düşmən atəşə tutur. Bir neçə gündür ki, Ermənistan ordusu Azərbaycan istiqamətində yaşayış məntəqələrimizə atəşə tutur. Tovuz rayonunun Hacalı Əlibəyli Ağdam Qaralar istiqamətində atəş səsləri daha çox hiss olunub. Düşmənin daim cəbhə xəttində atəşkəsi pozmasına baxmayaraq, bu yerli sakinləri heç də qorxutmur. PK-dan, avtomatlardan belə atırlar hələlik. Evlərdə atırlar. Düşmənin yaşayış məntəqələrimizə atəşə tutması nəticəsində evlərə dəymiş ziyan onu göstərir ki, düşmən dinc sakinləri hədəfə alıb. Kənd sakini Etibar Rəhimov avtomatdan açılan güllələrə elə də əhəmiyyət vermədiklərini deyir. Nə qədər ermələr atsa da valla burada çıxmaq mümkün olmadı. Camat qeyrət camat. Vətənini, elini, obasını sevən xalqdır. Qarşıdan əkin biçin işləri gəlir. Belə vaxtlarda əkin sahələrində işləyən sakinlər daha çox atəşə tutulur. Amma kənd sakinləri düşmənin bu cür hilələrinə bələd olduqlarından əkin biçinlə də qorxmadan məşğul olurlar. Hürü Əliyeva, Vasif Vaqifoğlu, Rəşad Əliskəndərov, Space, Tovuz Əlibəyli.